Güzel kanalımızın izleyicileri, yeni bir seriye start veririk kanalımızda. Bura Allah koysa sabah güzel bir heyvanlar gelecek ve onlar için böyle bir güzel kafes hazırladık. Zaten kafeslerimiz çalışır ki rahat ve güzel olsun. Bu kafesi xüsusilə onlar için hazırladık ve sizin görüntünüzde təqdim etmek için hazırladık. Hazırladık ki, görəsiniz ki, quşları qarşılamaq üçün necə bir qəfəsdən istifadə eləmək lazımdır. Bu mövzular bizim kanalımızda mütəmadi işıqlandırılır və mən çalışıram ki, bu mövzulara toxunum. Çünki quşların yaşam şəraiti çox vacib bir məsələdir. Həddən artıq vacib bir məsələdir. Ona görə bu mövzunu bir daha bu şəkildə sizin diqqətinizə çatdırmaq istəyirəm. Baxarsınız, fikirlərinizi bildirin, çünki sizin fikirləriniz vacibdir. Biz bu kanalda yalnız sizin üçün çəkirik. Bizim kanalımıza ancaq baxan sizlərsiniz. Abunəçilər, o insanlar ki, həqiqətən bizim əmək və fəaliyyətimizi izləyirlər. Çünki biz burada həm bir zəhmət qoyuruq, həm də bir əmək qoyuruq ki, siz bunları bəyənəsiniz. Yəni, bizim kanalımız bənzəməz başqa kanallara ki, orada izləyicilər fərqli kütlələrdir. Burada bizim abunələrimiz var, bir də videolarımızı bəyənən yoldaşlar var. Onlardan çox xahiş edirəm, fikirlərini bildirsinlər. Bu serialın davamı sabahdandan biz yəqin ki, kanalımızda başlayacaq paylaşmağa. Bu ardıcıllıqla yəqin ki, mövzu belə olacaq. Köç mövzumu. Köç mövzumu. Yəni, quşların bir qəfəsdən başqa qəfəsə köçürülməsi mövzusudur. Biz bu çəkilişlərdə müşahidə eləyəcəyik o köçü, yəni o köçürməni. Bir qəfəsdən başqa qəfəsə quşlar necə köçürülməlidir, hansı üsullarla köçürülməlidir. Bu yöndə sizə paylaşımlarımıza davam edəcəyik. Siz izləyin, maraqlıdırsa yazın komentlərdə, biz də o mövzuları sizin üçün ətraflı şəkildə işıqlandıraq. Buyurun, baxın, bax, bu qəfəs hazırlanıb öz sakinini gözləyir. Bu mövzu nə qədər aktualdır bugünkü gün? Çox. Çünki quş alan adamların hələ dərrakəsində elə bir yer yerləşməyib ki, fikirləşsinlər ki, quşun qəfəsi vacib amildir. Hamı quşu istəyir, sonra da bir balaca qəfəsdə, bir balaca yerdə, bir ucuz qəfəsdə. Əsas da söz odur ki, bir ucuz qəfəs olsun. Quşun gözəlliyi 10-dur, onun 9-u qəfəsidir. Yəni, gözəl quş saxlamaq istəyirsə, saxladığınız quşdan həzz almaq istəyirsinizsə, ləzzət almaq istəyirsinizsə, onda qəfəs şəraitinə diqqət eləyin. Bəyəndiyisə, paylaşın. Bəyəndiyisə, fikirlərinizi yazın. Bəyənmədiyiniz bir şeylər olduqda da dinləməyə hazırıq. İradlar haqlıdırsa, onlar qəbuldur hər bir vaxt. Çünki irad insanı inkişaf aparan bir şeydir. İnsan ancaq inkişaf edə bilər. İradları eşidərək, öz səhvlərini düzəldərək. Ona görə də hər birinizə uğurlar, kanalınızda qalın, izləyin, paylaşın. Mövzularımız genişdir, ancaq bu mövzunu xüsusi sizin üçün işıqlandıracaq.